Şamaxının heç kimin gözləmədiyi şəkildə bombastik oynaması ilə bu ilin ən sürpriz qələbəsi gəldi. Trontovuzu öz evində darmadağın edən Sabahın "Balaca ola bilərik, зато движения mız böyüdü, брат" sözləri içi mən qarışıq bütün Tron fanatlarını "Sabah-sabah nə ziblə düşdü" cümləsini deməyə məcbur etdi. İlk dəfə görənlər bəyənsin və yorum atsın. Mən şəxsən şokdayam. Ajax'ın əsəbini Arazdan çıxan Qarabağ MSN hücum xətti, yəni Musa, Şeydayev və Nəriman ilə 5 qol vurdu. Wow! Adı olan, amma özü olmayan Neftçi qarşısında fantastik geri dönüş edən Sumqayıt uşaqları oyun sonrası bir də Neftçi futbolçularını məktəbin arxasındakı stadiona söhbətə çağırdı. Bu arada siz də Abbakar kimi incredible bəmbəyaz dişlərə sahib olmaq istəyirsinizsə, Doktor Emin Məmmədliyə müraciət edə bilərsiniz. Ətraflı məlumat açıqlama hissəsində. İmişlinin 90 dəqiqə boyunca hücumlarına məruz qalmasına baxmayaraq fantastik oyun çıxardan Mateus komandasına bir xal qazandırdı. Respekt, Vüsal, Məsmul. Merza Yusuf buradadır. Üçüncü hisse.